Məhsəti Nəcəfovanı biz dəvətləyəcək. Məlumat vermişdik ki, qonağımız Bəli. Olacaq və ümumilikdə biz COVID-19-dan necə qorunmalıyıq mövzusunda söhbət edəcəyik. Xoş gördük sizi. Sabahınız xeyir olsun. Bizim studiyamıza xoş gəlmişsiniz. Bunu biz sizə spirt, könüllərdə spirt və sizi də mən sərməli söhbətimizə buradan başlayaq, burada başlayaq danışmağa ki, bu COVID-19 pandemiyasından qorunmaq üçün nə etməliyik? COVID-19 pandemiyası artık bir ilə az qalıb ki, artık bütün dünyanı hat eləyib və bütün insanlar bunun təlatümündədir. Önceden onu deyim ki, yani birinci siz de bayağı qeyd etdiniz ki, immun sistem möhkəm olmalıdır bu xəstəyə yoluxmamaq üçün. Onu da qeyd edeyim ki, son vaxtlar eşitdiyimiz qələbə xəbərləri bizim xalqımızın immun sistemin inanıram ki, gücləndirəcək və COVID-19'a qalib gəlmə də elə hardasa burada bir sevindirici bir hal kimi gözləyirəm. Amma təbiidir ki, buna baxmayaraq biz hər birimiz, hər bir valideyn, hər bir ki öz övladı üçün də narahat olmalıdır. Düzdür, əslində COVID-19 bilirik ki, uşaqlara çox da kəskin ağırlaşmalar vermir. Böyüklərdən fərqli olaraq, yəni uşaqlarda düzdür, bu xəstəliyi keçirirlər. Təbii ki, COVID pozitiv uşaqlar çoxdur, hal-hazırda da çoxdur. Amma onlar yüngül şəkildə keçirirlər bu xəstəliyi. Yaxud qızdırma olur və ağırlaşmalar, ağciyər pnevmoniya əlamətləri çox az asallarda. Amma əsasən, ən azından ötürmə qabiliyyəti bəli, var. Bəli, ötürücülük qabiliyyəti çoxdur. Böyüklərdən uşaqlara keçmə qabiliyyəti var, elədirmi? Böyüklərdən keçə bilər. Təbii ki, infeksion xəstəlikdir. Keçə bilər, uşaqlardan böyüklərdə keçə bilər və ailədə daşıyıcı rol oynaya bilərlər. Və ola bilər ki, immun defisitli uşaqlar bu xəstəliyi ağır keçirsinlər və yaxud şəkərli diabet, digər yanaşı, ürək patologiyası olan uşaqlar bu xəstəliyi ağır keçirdə bilərlər. Yəni, bundan arxayınlaşmaq da lazım deyil. Və ona görə də burada birinci növbədə lazımdır ki, profilaktik tədbirləri də vaxtında görmək. Düzdür, çox gözəl indi önəmli bir addım atdı artıq dövlətimizdə, yəni səhiyyədəki məktəblər müəyyən qədər fasilələr oldu və bu dönəmdə də artıq təmaslar azalacaqdır. Təbiidir ki, biz payız dönemin gözləyirdik əslində ki, bu xəstəlik niyə narahat idik? Çünki payız fəslində bilirik ki, bir sıra infeksion xəstəliklər, o cümlədən uşaq infeksion xəstəliklərinin başladığı bir dövr olur və bu dövr biz bilirik ki, müxtəlif göy öskürək, qızılca, su çiçəyi, digər xəstəliklər də başlayırlar və bu xəstəliklərin eyni zamanda COVID-in üst-üstə düşəcəyi bizi narahat eləyirdi. Çünki COVID ola bilər uşaqlarda yüngül keçsin, amma yanaşı infeksion xəstəliklə eyni zamanda və yaxud fəsli influenza ilə eyni zamanda düşdükdə bu artıq ağırlaşmalar həqiqətən verə bilər və yaxud uşaq hər iki xəstəliyi daha ağır formada keçirə bilər. Bəs bundan necə qorunmalıyıq? Könül, mən istərdim ki, daha çox biz, məsəl üçün, bundan necə qorunmalıyıq, nə etməliyik, immun sisteminin gücləndirilməsi üçün nə etməliyik, evdə hər hansı bir dezinfeksiya işləri görülməlidir, bu nə dərəcədə olmalıdır? Məsəl üçün, mən evdə olduğu kimi deyim ki, spirti, bax beləcə evə eləyirəm, haradan ki tuturuq, əlimizlə tuturuq, oralara vururuq, bu nə dərəcədə düzgündür? Əslində, yəni bu həddən artıq spirtlənmən özü də mən düzgün qiymətləndirmirəm. Yəni bütün gün ərzində biz özümüz hər birimiz bir mikrobiotayıq. İnsan orqanizmi bir mikrobiotadır. Yəni mikrob amillərindən zəngin olan bir orqanizmdir. Bəli. Əllərimizdən tutmuş bütün sistemə qədər hər bir bağırsaq floramızda. Və biz normalda bunu dayanmadan spirtlədikdə, dayanmadan dezinfeksiya edici məhlullarla istifadə etdikdə təbiidir ki, bu bizim normal mikrofloramızı öldürəcək. Və bu gün tək COVID-lə bitmirik. Bizim həyatımız qabaqdadır, bizim uşaqların həyatı qabaqdadır. Yəni COVID-lə mübarizə apardıq. Bugün bir gün, beş gün, on gün bu spirtlərdən davamlı istifadə etdik. Və sonrakı xəstəliklər gəldikdə artıq təbiidir ki, uşaqların immunitetində onu qoruyucu bir dəri birinci bariyerdir. Və bu dəridə artıq immun sistemi zəiflətmiş oluruq. Ən gözəl vasitə təbiidir ki, sudur. Sudan gözəl bir vasitə yoxdur ki, yəni uşaqların əllərin sabunlu suyla yumaq və gün ərzində ev şəraitindədirsə dezinfeksiya edici məhlullara o qədər istifadə ehtiyac yoxdur. Yəni onların əllərinin təmizliyinə diqqət etmək lazımdır. Ötən bir verilişdə hətta əl yumaq qaydalarını təbii ki, bunu artıq dəfələrlə göstərilir ki, əlləri necə yumaq. Sizinlə söhbətimizdən sonra təbii ki, bu məlumatları bir tamamlaşdırmaq təqdim edəcək. Yəni ki, bütün bunlar ən gözəl vasitələrdən biridir. Amma əgər dezinfeksiya edici məhlul o zaman istifadə olunsun ki, şəhərə çıxıb, uşaq küçəyə çıxıb, yanında su yoxdur və yaxud siz özünüz iş mühitindəsiniz, su yoxdur, bu zaman istifadə etmək olar. Yəni biz, biz əgər spirt istifadə ediriksə, dezinfeksiya edici məhlul istifadə ediriksə, bunu
normadan artıq dərəcə istifadə edirsə, bu o demək deyil ki, biz COVID-19-dan qorunmuş oluruq. Əksinə, daha çox istifadə bizə zərər də verə bilər. Təbii. Bəs ümumiyyətlə norma nə qədərdir? Gün ərzində hətta mən tanıdığım insanlar arasında belə bir insanlar da var ki, artıq o psixoloji dərəcədə demək olar təsir edir ona və hər saniyə istəyir ki, spirtdən istifadə etsin. Bu norma nə qədər olmalıdır? Biz məkan dəyişiklikdə mi istifadə etməliyik, yoxsa əlimizi arasa toxundurduqdan sonra mı? Bəli, COVID xəstəliyi, koronavirus xəstəliyi insan psixologiyasına doğrudan da çox mənfi təsir eləyir və mən bunu çox artıq daha çox şahid oluram. Həkimlərin özündə də bu çox müşahidə olunur. Çünki biz pasientlərlə işləyirik və həkimlər daima daha çox istifadə eləyirlər. Təbiidir ki, yəni əgər mühiti dəyişirsinizsə, mühiti dəyişən zaman siz əlləriniz təmiz idisə də başqa bir mühitdə və siz burada hansısa bir məkanda istifadə elədinizsə, nədənsə burada istifadə eləyə bilər dezinfeksiyacımı. Amma dayanmadan onu hər 5 dəqiqədən bir əllərə sürtmək, kimləsə danışırsınızsa bunu dayanmadan istifadə etmək düzgün deyil. Məsədi xanım, belə bir sual da verəcəm sizə. Maskalardan istifadə nə dərəcədə düzgündür? Maskalardan istifadə etmək, yəni əslində biz həmişə deyirdik ki, xəstə insan maskadan istifadə edər. Yəni bu COVID-ə qədər biz belə məsləhət verirdik insanlara ki, xəstələr istifadə etsin. Sağlam insan maska istifadə etməsinə deyirdik ki, elə bir ehtiyac yoxdur. COVID-də biz niyə görə deyirik? Çünki COVID-19-da törədici, koronavirusun törədicisi məsafə niyə saxlayırıq? Çünki müəyyən məsafədən belə yoluxdura bildiyinə görə, bəzən ola bilər ki, biz ictimai nəqliyyatdayıq tutaq ki, və burada ola bilər xəstə bir insan olsun, ola bilər biz onun bilmir o xəstədir. Çünki çox insanla təmasda oluruq və bu insan öskürdükdə, asqırdıqda həmin koronavirusun damlaları havada asılı vəziyyətdə olur, ağır olduğuna görə bir müddət qalır və bu da növbəti şəkildə bizi yoluxdura bilər. Bu barədə ictimai bir yerdə olduqda, yəni təbiidir ki, təmasda çox sıxdırsa maskalar istifadə etmək olar. Sonuncu sualımı belə ünvanlamaq istəyərdim ki, COVID-19-dan qorunmaq üçün tamaşaçılarımıza, bizi izləyənlərə, körpə balalarımıza, uşaqlarımıza, ümumilikdə bizim xalqımıza nə demək istəyərdiniz? Mən həmişə demişəm, yəni ki, profilaktik peyvəndlərdən də vaxtında istifadə etmək lazımdır. Bəzən qaçırsınız, hər biriniz valideynsiz bilirəm. Yəni ki, peyvəndlər haqqında müəyyən bir miflər var ki, digər peyvəndlər, difteriya, tetanus, qızılca, məxmərək və digər yox bunları etdirsə uşağa nəsə ola bilər. Amma bu dövrdə nə qədər önəmli olduğunu hər birimiz bildik ki, deməli istənilən bir anda elə bir epidemiyalar ola bilər ki, biz onu gözləmirdik. Məsələn, difteriya xəstəliyi çox ölüm verici bir xəstəlik, biz onu gözləmirdik. Amma ola da bilər olsun. COVID ilə eyni zamanda profilaktik peyvəndlərin onları istəyirəm ki, uşaq sağlamdırsa peyvəndlərini etdirsinlər və mövsümü qriplərə qarşı peyvənd etdirmək məsləhət görərdim. Bu böyüklərə də olar. Böyüklərə də olar. Bəli, uşaqlarda hal-hazırda artıq dövlət xəttinlə də bu peyvəndlər yönləndirilib poliklinikalara da. Çünki bayaq dediyim kimi mövsümü qriplə, COVID üst-üstə düşməsin deyə, yəni bu peyvəndləri məsləhət görərdim ki, qrip əleyhinə vaksinlərdən etdirə bilərlər uşaqlarına. Təbii ki, sağlam dövrdə, xəstə dövrdə heç vaxt peyvənd etdirmək məsləhət görməzdim. Gigiyena qaydalarına riayət etsinlər. Birinci növbədə valideynlər özləri gigiyena qaydalarına düzgün riayət etsinlər və övladlarına bir önəmli nümunə olsunlar. Çünki əllərin yumaq, təmizlənməsi hər bir övlad öz valideyninin davamıdır. Yəni ondan baxıb ondan öyrənəcək və davamlı olaraq psixoloji gərginliklər uşaqlara yönləndirməsinlər. Çünki valideyn özü bəzən o qədər gərgin olur. Artıq dünyanı yenicə dərk etməyə başlayan uşaqlar narahat olurlar ki, görəsən bu nədir? Bu nə böyük bəladır? Və onların içində bir qorxu yaranır. Ona görə onlara düzgün anlatsınlar. Uşaqların verdiyi məlumatları, sualları onlara düzgün başa salsınlar. Əgər özlərində qorxu varsa, bunu pediatrına məsləhət görsünlər ki, uşaqla o məsələni. Təşəkkürünüzü bildirin. Məsiri sizə. Çünki mütəmadi olaraq Mədəniyyət kanalında da biz COVID-19-la bağlı video roliklər təqdim edirik, video çarxlar təqdim edirik ki, tamaşaçılar mütəmadi olaraq məhz Azərbaycanda COVID-19 pandemiyasının, yəni dünyanı bürüyən bu COVID-19 pandemiyasının bitməməsini bilsinlər və biz hər verilişimizdə də əvvəldə də sonda da məlumat veririk və bugün də sizin kimi peşəkar bir həkimdən bunu eşitmək, bu məlumatları eşitmək bizə xoş oldu. Xatırladıram ki, qonağımız Məhsətin Nəcəfova idi və elə Məhsəti xanım vurğulayır. Dərkən söylədim ki, biz mütəmadi olaraq təqdim edirik və indi istərdik ki, sizinlə sağollaşaq və xüsusi bir video çarxımız var. Mütləq izləyək. COVID-19-dan bağlı. Vurğuladıqlarınızı əslində biz yazılı və görüntülü şəkildə öyrənə biləcəyik. Çox təşəkkür edirik sizə. Təşəkkür edirəm. Sağ olun.